daima qəribə və qeyri-adi hadisələrlə gündəmə gələn Hindistanda yenə də maraqlı olay yaşanır. Bu ölkədə insana bənzər keçi dünyaya gəlib. Hindistanda əkinçiliyi ilə məşğul olan Şankar Das adlı şəxsin keçisi insan üzlü varlıq dünyaya gətirib. Hadisə Hindistanın şimal-şərqindəki Assam əyalətində baş verib. Bildirilib ki, bala inkişaf etməmişdən əvvəl doğulduğu üçün yaşamayıb.